Xalqımızın ən əziz bayramı olan Novruzun gəlişi Ağsu rayonunda təntənəli şəkildə qeyd edilib. Bayram şənliyinə rayon rəsmiləri, vətən müharibəsi iştirakçıları, şəhid ailələri və ictimaiyyət nümayəndələri qatılıb. Heydər parkında keçirilən bayram tədbirində iştirakçıları Novruzun ənənəvi simvolik personajları olan Dədə Qorqud və Bahar Qız qarşılayıb. Gənc rəsm həvəskarlarının Novruzun gözəlliklərini əks etdirən tablolarının, xalqımızın milli musiqi alətlərinin, adət-ənənələrinin, geyimlərinin sərgiləri, kəndirbazları, rayon idmançılarının, nağaraçıların nümunəvi çıxışları böyük maraqla qarşılanıb. Şənlikdə Novruz ənənəsi olan tonqal yandırılıb. Çıxışlarda Novruzun müstəqillik dövründə daha coşku və təmtəraqla qeyd olunduğu, bu ilki bayramın bütün Azərbaycan torpaqlarında qeyd edilməsi ilə əlamətdar olduğu vurğulanıb. Ardınca bir-birini əvəz edən rəngarəng musiqi nömrələri, balacaların rəqsləri, Kösa və Keçəlin şən zarafatları, ədəbi-bədii səhnəciklər iştirakçılarda xoş təəssürat yaradıb. Bayram şənliyi yerli musiqiçilərin və incəsənət ustalarının iştirakı ilə davam edib.